Bu qədər bir az təmizlədim, biraz da bu tərəfdən təmizləmişəm. Bir balaca qaldı burada. Çünki bunu təmizləyib götürməsəm, birazdan sonra çox pis olacaq. Elə özüm ketmanla təmizlədim ki, o qədər balaca-balaca otlar güyərdikə, hamısı güyməsin də, böyməsin də. Elə arada bir elə ketmanla ketmanlayacam ki, qöbürdə ot güyərib qalmasın. Ağaclarımız da çiçək açıblar bir mişik görünür. Göy görtüm də artıq hamısı göyəriblər. Bir gün kişi hava günəşli olan kimi hamısı çıxacaqlar. İndi mən gedim evə, çünki qonağım gəlir. Gedim evə, sonra gəlib davam eləyib işləyərəm. Hər gün biraz-biraz eləyirəm ki, qutarsın. Unsuz biraz qalıbdı. Səhərə falan yəqin ki, qutararam. Bir qaldı çiyərlərin içi. Onda quru yarpaqlarını təmizləyib götürmək lazımdı. Başqa heç nə eləyən deyiləm. Çeləyə hərili götürüb ayrı cərgiyə əkirdim deyə ayrı-ayrı əkirdim. Cərgə ilə əkirdim. Amma bu il elə eləyən deyiləm. Elə sadəcə olaraq çətdəki quru yarpaqları təmizləyəcəm. Nəsə, gedim evə. Sonra gələrəm yemə hazırlayıram indi də. Bir az ciyərim var idi. Dedim bu ciyəri doğrayım, biraz qaynasın, sonra qovuraram. Düzdür, uşaqlarım xoşlamasa da ciyər qovrulması, amma ki yenə də hərdən hazırlayıram ki bir dəyişiklik olsun. Bu dəfə mən ciyər hazırlamışdım ortada yazanlar olmuşdu ki, ilk dəfədir görük ki, ciyəri soğanсыз bişirirsiz, qaynadırsız. Biz qaynadırıq ciyəri. Mən doğrayıram, qoyuram biraz qaynayır. Yəni çox qaynatmıram da, üzünü belə köpüyü çıxınca qoyuram qaynayır. Sonra da kartoşqanı qızartıram. Yəni soqansız bişirirəm də deməyim odur ki, soqansız bişirirəm. Soğan əlavə etmirəm. Onsuz yemirlər, soğan əlavə edəndə də heç yemirlər. Beləcə doğrayıram, yudum, indi də yığıram bir qazana, qoyuram qaynasın. Bu burada qaynayancaq. Mən də kartoşkaları soyub qızardacam. Kartoşkanı biraz artıq soydum ki, uşaqlara qızartmasından götürüm, yesinlər. Dədim ki, digər yemirlər Yusuf heç yemir. Əvvəl yenə kartoşkasını seçib yirdi içərindən, amma indi onun heç yemir ki, ciyarın dadı tam gəlir. Ona görə biraz artıq soyuram ki, kartofu ayrı qızardan yesinlər uşaqlar. da mənim qonağımdır. Qonağım iki dəfə deyirdi ki, mən də çək vidiyə. Evet, de, Gələndən deyir ki, bibi mən də çəkərsən. Dedim, hə, niyə çəkmirəm ki? mən indi gəldim bunu da çəkdim ki, qo uşaqdı sevinsin. Bu da qayınımın qızıdır. Bizə qonaq gəlibdi bu günləri. Kartuşkanı doğradıqdan sonra da keçdim ə, qızartmağa. Bu cür tavada ayrı-ayrı qızartıram. Ciyər də biraz qaynadıqdan sonra yağda qışenchcə qovuracam bunu. Ciyər qovur ciyər qovrulduqdan sonra da qızartdığım kartışıqanı da əlavə edirəm üzərinə. Bir az da ciyərin qaynatdığım suyundan əlavə tökürəm üzərinə ki, qo dadlı, ləzzətli olsun. Sonra da vamxodda qoyuram, orada bişir, artıq hazırdır. Düzdür, məndə xoş deyirəm, soğanla bişəndə ciyər dadlı olur. Çünki Azərbaycan da gedəndə qardaşımın ciyər axşamında Nanki o ciyarın hələ dadı, tamı mənim damağımdadır da. O qədər dadlı, ləzzətli ciyər qovrulmuşdu ki, Ciyər axşamında çox gözəl daddı. Idi. Onu deyim ki, ə, məncə qovrulmaqdan aslı, bişirməkdən aslı deyil. Çünki Azərbaycanda nə alıb yesən çox dadlı, ləzzətli olur da. Oranın dadı ilə tamının ki bir olmur. Bu günlük də bizdən bu qədər olsun. Sağ olun, Allah hamanət olun. İnşallah gələn bir videoda görüşməyə güdülə. Sağ olun, hələlik.